Milli Məclisin deputatı, Parlamentin İnsan Hüquqları Komitəsinin sədr müavini kimi fəaliyyət göstərən Yevda Abramovla vida mərasimi keçirilib. Vida mərasimində birinci vitse-prezident Mehriban Əliyevanın Yevda Abramovun ailəsinə ünvanladığı başsağlığı məktubu oxunub. Həmçinin Yevda Abramovun həyat və fəaliyyətindən bəhs edilib. Mərasimdən sonra mərhumun cənazəsi doğulduğu Qırmızı qəsəbədəki qəbristanlıqda torpağa tapşırılıb. Parlamentdə 3 çağırış deputat olub, Azərbaycan-İsrail dostluq qrupunun rəhbəri olub, Azərbaycanın haqq səsini Amerikada, Avropada, Rusiyada, digər dövlətlərdə həmişə müdafiə edib. Hətta İsrail dövləti soyqırım hadisəsinə baxanda ondan əlaqədar olaraq İsrail parlamentinə öz etirazını bildirib. Bir neçə dəfə səfirin yanında biz bir yerdə olmuşuq. Yəni, Yevda Abramov, mən belə hesab edirəm ki, Azərbaycanın ictimai siyasi həyatında kifayət qədər tanınmış bir şəxs olub. Müəllim haqqında deyəndə düz soruşursunuz, o mənim məktəb müəllimim olub. Bir ata kimi qayğıkeş ata, bir insan kimi çox insan bir adam, vətənini sevən, xalqını sevən, millətini sevən bir adam olub. Biz də elə o yolla tərbiyə verib, o yolla getməyi bizdən xahiş edirik.